Hamıya salamlar dostlar. Mən Tuna İsmayilov. Bu gün sizlərlə birlikdə, şey bir yerdə TikTok-da izlənmə hiləsini edəcəyik. Bu onun nə tələ edəcəyini hər şeyi ayrıntılıla bir yerdə birbaşa söyləyəcəm. Mən yeni bir səhifə açmışam. Özüma yeni bir səhifə açmışam. Adı İsmayilov Kabeldir. İstəsəniz, kimi takip ata bilərsiniz. Görürsünüz. 3 dənə video paylaşmışam izləməni yoxlamaq üçün bir 9300 bir 9300 bir 85000.900. Bəs bunu necə etmişəm? Əvvəlcə video hansı videomuzu istəyirik isə ona gedirik. Ona giririk və bağlantısını kopyalayıb. Copy linklə ona basıb bağlantısını kopyalayıb. Bağlantısını kopyaladıqdan sonra qolq və gələrik. Kokla geldik. Kokla çevirdikten sonra aktarış yerine Zefo yazılır. Zefo yazdıktan sonra bu gördüğünüz like buraya buraya çevirdik. Setme kafalı Chrome. Biz bu hileden istifadə etmə müddətimiz 3 dəqiqədən birdir. 3 dəqiqədən bir 1200 min bağış evdə edə bilərik. Burada bizə bu sözü verib bu toğlamaq üçündür. Vabad olmadığımızı sübətəmaq üçün bunu yazmalıyıq. Bunu yazdıqdan sonra əsas ana səhifəyə atıb Ana səhifə açılsın. Yazdığım kodu doğrula. İndi bir dəqiqə. Gördüyünüz kimi ana səhifəsinə atdı. Burada follower, takip, hez, bəyəni, views, baxış, favorit, favori yatmaq. Bunların hər biri var, amma gördüyünüz kimi followlan bəyəni yoxdur. Biz bu videoda baxışı başa saldıq və ona görə views-ə daxil olduq və əsasən da hələ o da tansonda videomuzun linkini bura yapışdırırıq. Və burda axtarış simvelisinə basırıq. Dostlar, burada gördüyünüz kimi bizə PS vət 1 dəqiqə 23 saniyə dəyər. Yəni zəhmət olmasa 1 dəqiqə 30 saniyə gözləyin. 1 dəqiqə 30 saniyə gözlədikdən sonra özü avtomatik səhifəmizə atır. Ya xanım 85.9k baxışım var idi. Bu baxışa indi baxaq görək artacaq mı, altmayacaq mı? Dostlar, son 5 saniyə qaldı. Bu 5 saniyə keçdikdən sonra TikTok səhifəmizə gələyəcək. Nəxt ünbet. Yəni bir də basa bilərsiniz. Burdan TikTok səhifəmizə yenə çevirəc. 85.9k baxışımız var idi. İndi görək neçə k baxışımız var səhifəni yenivəc 87k. Burada 1.2k göndərdi və 87. 87k oldu. Mən istəsəniz səhifəmə də girib bağa bilərsiniz. Bu sadəcə məndə yox, bütün insanlarda göstərir. Bunun kimi bəzi həvəvəri göstərməyimi istəyirsinizsə kanalıma abunə olub like atmayı unutmayın. Belə videolar üçün biz özümüz də axtarıb zəhmət çəkirik. Kanalımıza abunə olun, zəhmətimizin qarşılığı və bu videonu təvənn istəyirsinizsə yenə yəni, dediyim kimi takip edin. Başqa hansı hevel edim? YouTube-da, TikTok-da, Instagram-da nə edim? Bunların hamısını başa sala bilərik. İnstagram, TikTok, YouTube hər birini bilirəm.